Sumqayıtda 5 marketdən seyf oğurlayan şəxslər saxlanılıblar. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, Sumqayıt şəhər polis idarəsinin əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində şəhər ərazisində marketlərdən silsilə oğurluqlar edən şəxslər tutulublar. Məlumata görə, şəhər sakinləri Elnur Bağırov və Emin Nəzərov tutularaq istintaqa təqdim ediliblər. Araşdırma zamanı onları müxtəlif vaxtlarda Sumqayıt şəhərində xüsusi texniki vasitələrlə qorunmayan 5 marketdən içərisində pul olan seyfləri oğurladığı məlum olub. Dəstə üzvləri mağazalara daxil olan zaman sonradan ifşa olunmamaları üçün obyektin daxilində olan müşahidə kameralarının yaddaş bloklarını da özləri ilə götürüblər. Emin Nəzərov və Elnur Bağırov seyflərdən bir neçəsini marketlərin içində açsa da, digərlərini özləri ilə aparıblar. Onlar seyfi açandan sonra izi itirmə məqsədi ilə Sumqayıt şəhərindəki su hövzələrindən birini atıblar. Qeyd edək ki, dəstə üzvü olan Elnur Bağırov həmin mağazalar şəbəkəsində əvvəllər kasir işlədiyi üçün oğurluq etmək təklifi də ondan gəlib. Faktla bağlı Sumqayıt şəhər polis idarəsinin istintaq şöbəsində cinayət işi başlanılıb. Əməliyyat istintaq tədbirləri davam etdirilir.